İcazə verirsinizsə, Qələndər bəy, mən öncə hörmətli Mir Mahmud ağanı salamlayıram. Xoşdur sizi görmək, virtual dünyada da olsa. Uzun müddətdir görüşmürük. Mən Əli bəydən üzr istəyirəm. Əli Quliyevdən neçənci dəfədir? Mən onu indi tanımadım, çünki telefonun ekranı balacadır. Keçən dəfə həkim olduğunu unutdum. Axırda bu işi deyəcək ki, mənim bundan deyən qərəzçiliyim var. Valla qərəzçiliyim falan yoxdur. Bilirsiniz, Əli bəy, indi digər Əli bəy, Əli Mustafa çox maraqlı bir məqama toxunmaq istədi. Mən onu qabaqlamaq fikrim yoxdur. Bu barədə yazdığım fikirlərimdə bir ətrafında diskussiya olubdur. Çox təəssüf ki, belə bir faciə dönəmində də bəzi insanlar cəhalət təbliğatından ayrıla bilmirlər. Zəlzələ törədilib, zəlzələ qəsdən təşkil olunub, ay bunu nə bilim Avropa elədi, ay Amerika elədi. Mən istəyirəm bununla bağlı həm vətənlərimizə müraciət edeyim. Əzizlərim, süni zəlzələ və ya hətta ona bir düşünülmüş ad da var, tektonik silah, bu uydurmadan başqa heç nə deyil. Bir balaca geodeziyanı, torpağın quruluşunu, yer qabığının quruluşunu bilən insanlar çox yaxşı bilirlər ki, belə şey heç nəzəri baxımdan mümkün deyil. Bəli, bunun üzərində nüvə silahı yaradılandan sonra tədqiqatlar olubdur. Amma hesablayasan ki, mən burada partlatacağım, orada onun dalğası vuracaqdır. Bir fizika, elementar fizika, mexanikanın qanunlarını bilən adamlar başa düşməlidir ki, belə şey mümkün deyil nəzəri baxımdan. Ona görə də bu cür cəhaləti yayanlara da mən müraciət edirəm. Faciədən hansısa maraqlar üçün istifadə eləmək lazım deyil. Və xüsusən də bunun arxasında sonra mənəvi dəyərlərlə, nə bilim, imanla gizlənib belə şeylər eləmək bu imansızlığın, mənəviyyatsızlığın ən böyük nümunəsidir. Dünyada heç bir dövlət, heç bir qurum, heç bir insan dinc insanların kütləvi qırılmasına görə məsuliyyəti üzərinə götürə bilməz. Özdə zəlzələ törətməklə yatan insanları. Hər kəs bilir ki, dünyada seismik aktiv bölgələr var. Və o bölgələrin, həmin o seismik zolağın böyük bir hissəsi Avrasiyadan keçir, gedir düz Yaponiyaya qədər. Deyirlər ki, 15 il qabaq biz oxumuşuq, zəlzələnin proqnozu verilmirdi. 15 il qabaq belə canlı müzakirələr də aparmaq olunurdu. Bir nəzərə alaq, elm, texnologiya hansı səviyyə çatıb elə. Sən mən hiç 15 ili demirəm, son 5 ili deyirəm. Yəni, bu şeyləri biz anlamalıyıq. Biz belə şeylərə çox ehtiyatlı yanaşmalıyıq. Bəzən baxırsan ki, təhsilli, yüksək təhsilli bir insan belə şeyə reaksiya verir. İnanırsan ki, əgər biz belə manipulyasiyalara uysaq, təsəvvür eləmək çox çətindir ki, bizi ayrı nələrlə yanlış istiqamətə apara bilərlər. Toplum olaraq, xalq olaraq, kəsim olaraq. Məsələlərə mən diqqətli yanaşmağı tövsiyə edərdim. Zəlzələ faciədir, istənilən təbii fəlakət faciədir. Orada çoxlu insanlar ölür. Bu da təbiətin verdiyi bir pis mənada, əlbəttə yaxşı mənada yox bir tövfədir. Amma nə qədər acısaq da, nə qədər ağrısaq da, insanlar öləndə biz çalışmalıyıq ki, insanlıq ölməsin. Əsas o da insanlıq ölməsin. Bax, zərərli fikirlər, dondarma, uydurma, təxəyyül məhsulları, özü də qeyri-sağlam təxəyyül məhsulları yayılanda bu artıq insanlığın ölümünü aparır. İnsanlığın ölümü isə daha böyük faciədir. Mən bir daha baş verən bu faciəyə görə hər kəsə baş sağlığı verirəm, başımız sağ olsun. İstər türk qardaşlarımıza görə, istər Suriyadakı insanlara görə, insanlıq faciəsini etnoslara, millətlərə, bölgələrə, dinlərə bölmək olmaz. Bu yanlışdır. Bu insanlıq standartlarından yanaşma deyil.
Və bir də mən bir şeyə toxunmağı, bir məsələyə toxunmağı özümə borc bilirəm. Atalarımın bir deyimi var, deyir, aclıq bir il çəkər, minnət min il. Bax, əsas bu faciələrdən güclü çıxmaqdır, qürurlu çıxmaqdır, alnı açıq çıxmaqdır. Və mən inanıram ki, artıq bugünkü hadisələr, bax, bu faciə ətrafında baş verən hadisələr, insanların yardımı, onların atdığı addımlar, istər Azərbaycanda, istər Türkiyədə, istər bir çox digər ölkələrdə bir göstərir ki, bəşəriyyətin, bu ümumbəşəri problemdir. Bəşəriyyətin bu işdən alnı açıq çıxacağına zərrə qədər də şübhə etməməliyik. Ümumbəşəri problemlər bütün xalqların problemləridir, bütün fərdlərin problemləridir. Qələndər bəy, Mir Mahmud ağa, Əli bəy, digər Əli bəy, hər birinizə təşəkkür edirəm. Bütün Azərfreedom izləyicilərinə təşəkkür edirəm. Əgər mənə bir sual yoxdursa, mən iş başındayam. Təəssüf ki, tərk eləməli olacağım sizi.